Qənimət bəy, çox təəssüf ki, bəli, xalq cəbhəsinin üzvlərindən kənarda razılaşdırılmamış aksiyalarda iştirak edən insanlar ölkədə azdır. Mən bunu çox təəssüf ilə, hissi ilə vurgulayıram. Kaş ki, çox olaydı. Azərbaycan hakimiyyətinin apardığı qorxu yaratmaq siyasətinin nəticəsidir. Öz haqqını tələb edən insanlara divan tutmasının nəticəsidir ki, bugün sadə insanların arasında haqlı tələblə olsa da meydana çıxmağa hazır olan insanlar çox azdır. Cəbhəçilər bəli, deməli, müəyyən zərurət yarandıqda belə aksiyalar keçirirlər. Elə biz ötən ilin payızından sonra 4 dəfə belə aksiyalar keçirmişik. Siyasi partiyalar haqqında bu mürtəci qanunla bağlı, sərbəst toplaşma haqqının azadlığının təmin olunması ilə bağlı, Əlcamin Salayevin qanunsuz həbsi ilə bağlı, siyasi məhbuslara dəstək tələbi ilə bağlı biz çoxsaylı etiraz aksiyaları keçirmişik. Hər dəfə yüzlərlə, 200 nəfərdən də artıq bəzi hallarda cəbhəçilər həbs olunub bu aksiyalarda. Yəni, cəbhəçilər aksiya eləyə bilir, o demək deyil ki, cəbhəçiləri vuranda ağrıtmır, həbs olunanda onlar üçün diskomfort yaratmır. O demək deyil ki, cəbhəçilər bunun məktəbini oxuyublar, ixtisasları budur. Xeyr, cəbhəçilər xalqı çox sevdikləri üçün, daha fədakar olduqları üçün bu zəhmətə qatlaşırlar ki, biz də eləməsək, bəs kim? Elə bir məqam olur ki, o necə deyərlər, bıçaq sümüyə dayanır. O məqamlarda cəbhəçilər çıxırlar meydanlara, həbsi də gözə alırlar və indiyə qədər aparılan bu prinsipial mübarizə bizə çox bahaya da başa gəlib. Bizim indi qərargahımız yox, toplaşmağa qoymurlar, hətta mənim internetim də yox, bunu bütün Azərbaycan xalqı bilir və üstəlik, son, sadəcə bizim bu son iki qurultaylar arası dövrdə 47 nəfər cəbhə funksiyoneri uzun müddətli həbsə məhkum edildi. Bunların 7-si bugün də məhbusdur, siyasi məhbusdur. 40 nəfərə qədəri artıq azadlıqdadırlar. Onlar çox illik həbs həyatı yaşayırlar. Bunu ona görə xatırladıram ki, kimlərəsə elə gəlməsin ki, bu cəbhəçilər üçün tanınmış xüsusi bir imtiyazdır ki, onlar heç nə olmadan gedib bu mitinglərə eləyirlər. Xeyr. Çox böyük bədəl ödəyir. İnanın ki, buna görə yüzlərlə ailələr ağır maddi sınavlara məruz qalır. Onlar son belə deyə, yaşayış mənbəyindən məhrum edirlər. Hətta ailələrin dağıldığı hallar da var buna görə. Sadəcə inzibati həbs sınağından keçən cəbhəçilərin sayı yalnız son illərdə 200-300 nəfər arasıdır. 300 nəfərə yaxın cəbhəçi inzibati həbsdən keçir. Yəni, bunun müqabilində biz eləyirik bu mitingləri. Amma bəli, eləyə bilirik. Bəs indi nəyə görə biz, deməli, bu sövdlü ilə bağlı aksiya təyin edəmədik? Bu barədə mən sizinlə açıq danışmaq istəyirəm. Əlbəttə ki, belə bir aksiya biz keçirdə bilərik və mən onu da qəbul edirəm ki, belə bir aksiyanın keçirilməsi haradasa əhalinin müəyyən bir qrupları tərəfindən təqdir olunar və xalq cəbhəsinin daha fədakar bir təşkilat kimi bəlkə də reytingini də biraz artırar. Amma bizim borcumuz bu ölkənin ən yaxşı strukturlaşmış, çoxlu sayda fədakar insanı əhatə edən təşkilatın borcu bütövlükdə dövlətin və xalqın marağını düşünməkdir ki, bu proses bizim keçirəcəyimiz, təyin edib keçirəcəyimiz aksiya, o cümlədən sövdlü cəmaat üçün və bütövlükdə ölkə üçün hansı nəticələr doğuracaqdır. Baxın, təsəvvür eləyək ki, biz belə bir mitingi keçiririk. Birincisi, bu miting, məsələn, 2019-cu ilin 19 yanvarı kimi, hətta 19 oktyabrı kimi belə kütləvi olmayacaqdır. Çünki elə bu günlərdə belə cəhdlər olundu, məlum oldu ki, cəbhəçilərdən kənarda razılaşdırılmamış aksiyalara can atan insanlar yumşaq desə yerlə də çox deyil. Deməli, bu çox kütləvi olmayacaqdırsa, əsas məqsədinə nail ola bilməyəcəkdir bu miting. Sonra nə olacaqdır? Xeyli sayda cəbhəçi həbs olunacaqdır. Yox, bu da problem deyil. Biz indiyə qədər necə, nə qədər həbslərdən keçmişiksə, bir dəfə də sövdlü üçün həbslərdən keçərik. Amma söhbət ondan gedir ki, cəbhəçilərin həbs olunmasından sonra, bu çox da böyük olmayan miting keçiriləndən sonra gündəm dəyişəcəkdir. Deməli, istər-istəməz biz həbs olunmuş cəbhəçilərin müdafiəsinə başlayacaqdır. Bu, sövdlünün haqlı tələblərini biraz arxa plana keçirəcəkdir. İkincisi, hökumət fikir verir. Neçə müddətdir ki, çalışır bu sövdlüdə həmin o yaşlı anaların səmimi, içdən gələn balalarını qorumaq üçün meydanlara çıxmasını, şuarlar səsləndirməsini, haqqını tələb etməsini harasa bağlasın.
Hətta bir ara global güclərə bağlayırdılar bu ucqar kənddəki aksiyanı. Biri deyirdi, qəlb təşkil edib az qalırdılar, Biden'i ittiham eləsinlər bu aksiyaya görə. Başqa ağıllar çıxıb Rusiyanı ittiham edirdilər. Sonra gəlib çıxdılar, deməli, Xalq Cəbhəsinin, Salih Rüstəmlinin üzərinə çıxdılar. Yəni, nəyə görə hökumət istəyir ki, bilə-bilək əslində tam səmimi, xalqın içindən gələn bir ehtirazdır, amma onu mütləq harasa bağlamaq istəyir. Çünki Azərbaycan hakimiyyəti xalqa təlqin eləmək istəyir ki, siz özünüz, öz istəyinizlə, öz başına ehtiraz eləyə bilməzsiniz. Sizi mütləq kimsə yönəldə bilər. Bax, xalqa bunu təlqin eləmək istəyirlər. Ki, hər bir ehtirazın arxasında hansısa bir kənar qüvvənin mütləq figuru durur. Heç olmasa belə, əgər qərbdən, şərqdən, şimaldan bir şey tapa bilməsələr, ən azı xalq cəbhəsi buradadır da hər zaman istənilən məsələnin məsuliyyətini onun üzərinə atmaq olar. Amma əsas xalqa təlqin elədikləri budur ki, siz özünüz öz başına haqqınızı tələb eləyə bilməzsiniz. Bax, xalqa bunu təqdim eləmək istəyirlər. Ona görə də yoxsa bizə nə dəxli vardı bu aksiyanın ki, getdilər söhbətdən ondan artıq adamdan açıqlama aldılar. O cümlədən müxalifətə qarşı İlham Əliyevə dəstək xarakterli. Nəyə görə bu məsələni hökumət istəyir ki, mütləq siyasiləşsin? Axı burada siyasi bir məsələ yoxdur. Bəli, biz də etiraf edirik ki, orada olan o haqqını tələb edən insanların arasında səmimi şəkildə bizi istəməyən adamlar da ola bilər. Biz onları tanıdığımız üçün, tərəfdarı olduğumuz üçün, onlar bizim tərəfdarımız olduğu üçün müdafiə eləmirik ki, adamlar haqlıdırlar. Ona görə də, deməli, biz maraqlıyıq ki, məsələ həqiqətən də bir ekoloji məsələ kimi, insanların yaşam uğrunda mübarizəsi kimi, sadə xalqın öz mübarizəsi kimi qalsın, hökumət isə onu harasa bağlamaq istəyir. Və biz belə bir məqamda bu aksiyanı keçirəndən sonra hökumətin yandaş mediası da çox daxil. Görün nə qədər televiziyalar var, görün nə qədər bunlardan paket alan dırnaqarası müxalifətçisi, politoloq, jurnalisti var, nə qədər qərəzli yandaş media var. Onlar deməli mövzunu gətirəcəklər təzədən ki, gördünüzmü, bax bu söhbətli cəmaatının da aksiyası sən demə, xalq cəbhəsi, hökumət qarşı durmasının bir elementiymiş. Biz deyirdik axı bu işin də arxasında xalq cəbhəsi var. Bax, belə bir ritorika yaranacaqdır. Yox, biz bundan narahat deyilik. Nə deyirlər desinlər, indiyə qədər bizim Fətullah Gülendən IŞİD-a qədər, nə bilim, ən müxtəlif xarici qüvvələrə qədər hamıya bağlamağa çalışıblar. O bizi narahat eləmir. Biz Azərbaycan xalqının ədalətindən əminik. Biz bilirik ki, bu şər böhtan bizə yapışmaz. Amma başqa məsələdir bizim narahat eləyən. Azərbaycan cəmiyyətində etiraf eləyək ki, ilk gündən söhüdlü ilə çox ciddi bir həmrəyliyi var idi. O cümlədən indi bir-bir adlarını çəkmək istəmirəm. Mən onların adını çəksəm, tərifləsəm, deməli, hökumət bir az da onların üstünə gedər. Amma bir sıra, məsələn, son illərdə baş vermiş haqsızlıqlara susmuş ziyalılar, müğənnilər, ictimai-siyasi xadimlər, hətta hökumətlə loyal münasibəti olan bir sıra tanınmış insanlar da söhbətli ilə bağlı etiraz elədilər. Çünki hamı qəbullədi ki, bu xalqın etirazıdır. Burada siyasi məsələ yoxdur. Orada o aksiyanı keçirdi. Bizi qırmayın, bizi zəhərləməyin, tələbini irəli sürən adamlar üçün heç bir belə deyək, fərqi yoxdur ki, Azərbaycanda kim, hansı partiya iqtidar olsun. Ümumiyyətlə, heç onların bir çoxlarının siyasət haqqında təsəvvürü də yoxdur. Və ona görə də xalq bütöv idi bu məsələdə. Hökuməti də qorxudan bu idi. İndi deməli, hökumətin hərbə zorbasından sonra həmin o adamların bir hissəsi sakitləşib, indi söhbətliyə dəstək vermirlər. Amma xalq cəbhəsinin əgər mitingi olsaydı söhbətli ilə bağlı, həmin adamların özləri haqq qazandırması üçün bəhanəsi olacaqdı. Onlar başlayacaqlar ki, ha, gördünüz də, deməli, bu məsələdə sən demək xalq cəbhəsi hökumət qarşı durmasının əlamətiymiş, ona görə biz qarışmırıq. Biz ona görə dəstək vermirik, çünki biz siyasətə qarışmırıq. Çünki bu məsələ də güya siyasidir. Hökumətə bax bu şansı verməmək üçün, əziz həmvətənlər, hökumətə bu şansı verməmək üçün biz o qərarı verməmişik. Çünki biz hesab edirik ki, söhbətliyə bizim ən yaxşı dəstəyimiz xalqı bütöv saxlayıb, hamımız bir yerdə söhbətliyə dəstəyi biz təmin eləməliyik. Çünki, bəli, mən etiraf edirəm ki, bugün Azərbaycan hakimiyyəti o qədər şərçidir, o qədər böhtancıdır, o qədər represivdir ki, xalq cəbhəsi, hökumət qarşı durulmasına xeyir adam qoşulmaq istəmir. Onlar dərhal keçirlər özünü müdafiəyə ki, yox, bu siyasi məsələdir, vicdanlarını da rahat deyirlər ki, bu siyasi məsələdir, hakimiyyət uğrunda məsələdir, biz qarışmırıq. Ona görə də biz istəmirik ki, söhbətli məsələsi də, o cümlədən
saatlıda su tələb eləyən insanların suyu tələbi də, o cümlədən daş kəsəndə örüş tələb eləyən insanların haqlı mübarizəsi də siyasi məsələ kimi təqdim olunmamalıdır. Əziz həmvətənlər, axı siz hamınız şahidsiniz ki, bu məsələlər siyasi deyil. Bizim hamımızın birlikdə söyüdlü cəmaatının həmin o zəhərdən xilas olunmaq haqqını müdafiə eləməyimiz hökuməti sıxışdırır. Bizim hamımızın birlikdə saatlı və digər o suya ehtiyacı olan rayonların cəmaatının su tələbini müdafiə eləməyimiz hökuməti belə deyək, həddindən artıq tıncıqdırır. Onlar çətin vəziyyətə düşürlər. Cavab verə bilmirlər bu birləşmiş xalqın qarşısında. O cümlədən Daşkəsəndə və başqa bölgələrdə insanların örüş yerlərinin əlindən alınması, torpaqlarının oliqarxlar tərəfindən zəbt edilməsi, bu bütün xalqın etirazına səbəb olanda bunun sırf belə deyək, məişət hadisəsi, mülkiyyət hadisəsi olduğunu hamı biləndə, bunun xalq cəbhəsinin bir məsələsi olmadığını hamı biləndə, xalq birləşir hökumətə qarşı və hökumət təndiyir. Bax, indi hökumət istəyir ki, bütün vasitələrlə, mən bir-bir xırdalıqlara getmək istəmirəm, əlində olan bütün o yumşaq gücdən istifadə eləyərək, çalışır ki, söhüdlüdəki bu insanların təbii mübarizəsini, özlərinin mövcudluq uğrunda mübarizəsini, təmiz su, təmiz torpaq, təmiz ərzaq uğrunda mübarizəsini, ölməmək uğrunda mübarizəsini gətirib bağlasın xalq cəbhəsi hökumət qarşı durmasına. Biz ona bu şansı vermək istəmirik ki, biz hamımız xalq olaraq bütöv qala, bəli, biz söhüdlüyə ciddi dəstək veririk. Mənim şəxsən özümün onlarla yazım olub. Bütün bu müddət ərzində 20 iyundan bəri bütün televiziya çıxışlarımda bu barədə danışıram. Minlərlə xalq cəbhəsinin üzvü, söyüdlü cəmaatının, Gedəbəy cəmaatının, ondan əvvəldə Daşkəsən cəmaatının haqlı tələbinə biz dəstək veririk. Bugün əgər ictimai rəydə hökumət sıxışdırılıbsa, xeyli dərəcədə burada bizim də xidmətimiz var. Bəli, amma tək bizim yox. Bu məsələ ümummillidir. Artıq bu məsələdə hökumətin imkanı yoxdur. Nə qədər çalışır, vurnuxur, məsələni siyasiləşdirə bilmir. Bütün sadə insanlar, bütün sosial şəbəkə istifadəçiləri bilir ki, bu məsələ qeyri-siyasidir. Bu məsələ insanlıq məsələsidir. Burada hökumət öz vətəndaşlarını pul qazanmaqdan ötürü, daha artıq oğurlamaqdan ötürü, zəhərləmək üçün buna malikdir yoxsa yox, bundan gedir söhbət. Bu insanların zəhərdən xilas olmaq üçün mübarizə aparmaq hüququ var yoxsa yox, bundan gedir söhbət. Biz də istəyirik ki, mövzu dəyişməsin, əziz həmvətənlər. Çox təəssüf ki, buna təəssüflənirəm mən. Çünki bu qorxu ilə bağlıdır. Söhbət ki, o saat başlayan kimi xalq cəbhəsi, hökumət qarşı durması, insanlarımızın bir hissəsi, biraz da belə deyək, vicdanını rahat dadmaqdan ötürü, bu məsələnin arxasında siyasət var imiş, burada siz bilmirsiniz, siyasi məsələlər var imiş, burada xalq cəbhəsinin marağı var imiş kimi bəhanələrlə bu məsələdən yayınırlar. Heç kim yayınmasın. Baxın, söhüdlüdə bizim heç bir marağımız yoxdur. Bizim yeganə marağımız odur ki, biz Azərbaycanın bütün bölgələrində bütün xalqlarının, bütün nə bilim din və məzhəb nümayəndələrinin, hər cinsdən olan insanların haqqını müdafiə eləməkdir bizim marağımız. Heç bizim üçün fərq eləməz. Sabahları bənzər bir hadisə, tutaq ki, Gedəbəyin Söyüdlü kəndində yox, Zaqatalanın hansısa kəndində, Lerikin hansısa kəndində, Qubanın Qusarın hansısa kəndində, Göyçayın hansısa kəndində, olanda da eyni cür olacaq bizim mövqeyimiz. Biz xalqdan yanayıq. Bax, bizim yeganə marağımız budur ki, hökumət xalq qarşısında məsuliyyətli olsun. Xalqın torpağının suyunu, ərzağını zəhərləməsin. Xalqın varidatını talan eləməsin. Xalqın torpağına, suyuna oliqarxlar əl qoymasın. Harada xalqın mübarizəsi varsa biz oradayıq. Amma tək bizim olmağımız yetmir, əziz həmvətənlər. Hamımız orada olmalıyıq. Buna görə də mən sizin hamınıza müraciət edirəm ki, buradan bizim çıxarmalı olduğumuz bir çox nəticələr var. Mən ikisinə diqqəti cəlb edəcəm. Biri ondan ibarətdir ki, lütfən, hökumətin bütün çabalarına baxmayaraq imkan verməyin ki, Azərbaycan xalqının o ümum xalq dəstəyi söhüdlü cəmaatına zəifləməsin. Heç bir siyasi mövzular, kiminsə kiminləsə mübahisəsi, intriqalar, hökumətin çəkdiyi hansısa videolar bizi ruhdan salmamalıdır, parçalamamalıdır. Biz hamımız necə ilk gündə bütöv idik, hamımız bir idik, söhüdlü analarına dəstək idik, sona qədər söhüdlü cəmaatının haqlı tələbi təmin olunana qədər o birliyi saxlamalıyıq.
gündəmdə saxlamalıyıq, mövzunun arxa plana keçməsinə imkan verməməliyik. İki, artıq bu hadisədə bizə dərs oldu ki, ölkədə hüquq işləmirsə, məhkəmə hakimiyyəti yoxdursa, parlament yoxdursa, seçki yoxdursa, azad mətbuat yoxdursa, müxalifət əzilirsə, haqqını deyən əzilirsə, işgəncə dövlət siyasət etsə, hamımızın hər yerlə qapımız döyülür və döyüləcək. Bunu bilmək lazımdır. Ona görə də hər kəs öz müdafiəsini öz kəndində, küçəsində, məhəlləsində, evində qurmamalıdır. Əgər bu günləri bu ağır repressiv şərtlərə baxmayaraq, Xalq cəbhəsinin minlərlə üzvü meydanlarda, vaxtaşırı meydanlara çıxıb, bu ölkənin hər bir insanı üçün, fərq qoymadan, təkcə cəbhəçilər üçün yox, hər bir insan üçün haqq, hüquq, ədalət tələb edirsə, qanunun aliliyini tələb edirsə, dəyişikliyi tələb edirsə, hamının da dəstəyi lazımdır buna. Biz ayrı-ayrılıqda, ölkənin ayrı-ayrı coğrafiyalarında, kəndlərində biz bu hüququ təmin edə bilməyəcəyik. Hər kəs özünü müdafiə eləməklə ölkədə dəyişiklik eləyə bilmərik. Əgər bu günləri, bu qədər repressiyadan sonra da, bu ölkədə yenə də bu xalqı təmsil eləyən, bu xalq üçün həbslərə, işgəncələrə gedən bu qədər fədakar insan varsa, bu bir şansdır, bunun qədrini bilmək lazımdır. Bizim növbəti çağırışlarımız olacaq. O çağırışlar olanda tərəddüd eləmədən hamı qoşulmalıdır. Yoxsa hamı sırasını gözləməməlidir ki, məndə nə var, hələ mənə dəyməyiblər ki. Buyursun, geçsin bunu, Daşkəsən cəmatını örüşün əlindən alıblar, hələ bizim örüş qalır əlimizdə, biz getməyək ona. Geçsin, Söyüdlü cəmatı qoşulsun, onları zəhərləyiblər, hələ bizim kəndi zəhərləməyiblər, belə deməsinlər. Geçsin, Tərtər cəmatı qoşulsun, Tərtərdə bu qədər hərbçiliyə dağ çəkiblər, işgəncə verib öldürüblər, amma bizim rayondan olanlar yox idi orada. Belə düşünsək biz, o zaman bu repressiv hökumətin ömrü uzanar. Amma hamımız düşünsək ki, bu ölkədə hüquq olsa, bu ölkədə normal məhkəmə olsa, bu ölkədə hakimiyyət xalq tərəfindən seçilsə, heç birimizə qarşı işgəncə verə bilməzlər, heç birimizi şərləyib həbs eləyə bilməzlər, heç birimizi zəhərləyə bilməzlər, heç birimizi sudan məhrum eləyə bilməzlər, heç birimizi işdən məhrum eləyə bilməzlər, heç birimizi örüşdən məhrum eləyə bilməzlər. Bax, bu düşüncə ilə mən sizin hamınızı öz kəndimizdə, öz rayonumuzda yox, ölkədə köklü dəyişikliyi üçün təşkilatlanmağa çağırıram. Bugün bu mübarizənin önündə olan xalq cəbhəsinin sıralarına qoşulmağa çağırıram. Biz meydanlara çıxanda minlər yox, on minlər olmalıyıq ki, hökumət məcbur olub sizinlə, bu xalqın təmsilçiləri ilə barışsın.